Aslanov, Azerbaycan. Ringin göykünçüne davet olunur. Türkiye ve dövüş başlanır. Aslanov rakibini müdafiə çekilmeye mecbur edir ama Mevlana Altuntaş doğrudur. Müdafiə üslubunda mübarizə aparsa da her halde hücuma da yaddan çıkartmır ve ara sıra onun da dəqiq zərbələrini müşahidə edirik ve mübarizənin əvvəlində her iki idmançı çok tutarlı sert zərbələrdən istifadə etmeye çalışır. Belə bir təsəvvür yaranır ki, idmançıların bu zərbələrindən sonra nokaut olması da hər halda knockdown vəziyyətləri də yarana bilər. Döyüş davam etdirilir. Ramal Aslanov tədricə təşəbbüsə yenəməyə çalışır. Doğrudur, rəqibi hələ ki ona imkan vermir və hücumdan yayınmaqla ve yerinin hal kazanmasına imkan vermir. Döyüş devam ettirilir ve imkan ele düşen kimi derhal yakın mesafede Ramal Aslanov derhal güclü zərbələr indirmekle müeyyən üstünlük kazanır. Ama açıq-aşkar görünür ki, Azerbaycan idmançısının bu döyüşdə işi heç də asan olmayacak. Onun rəqibi də fiziki hazırlıq baxımından çok yaxşı təsir bağışlayır. Bəli, bu zərbələrdən sonra artıq Azerbaycan kickboksçusunun üstünlük kazanacağını gözləmək olar. Lakin Ramal Aslanov da bəzən müdafiəni tamamilə unudur ve bir-birinin ardınca gördüğünüz gibi 3 hücumda zərbiyə məruz qalır. Bu isə artıq 3 hal deməkdir. Əlbəttə qalib gəlmək üçün Ramal Aslanovun döyüş üslubunda biz bu amili müşahidə edirik və indi hesab açılır. Azərbaycan kickboksçu rəqibini çıxılmaz vəziyyətə salmışdı. Knockdown ve Türkiye kickboksu bildirir ki dövüşü devam ettirebilir. Ama böyle bir təsəvvür yaranır ki her halde Mevlana Altuntaş çok yorulub ve bir kadar evvelki zərbədən sonra tədricən sarsılmağa başlayır ve indi daha bir zərbə artık mübarizənin taleyini vaxtından evvel həll edə bilər. Ramal Aslanov belə bir zərbəni endirməyə çalışır. O rəqibini yenə də ringin küncünə sıxışdırır ama Altuntaş bu vəziyyətdən dərhal sivişərək çıxır. Hakim yenidən hesabı açır. Artıq ikinci knockdown və bu tam üstünlükdür. Artıq texniki knockoutla İndidən demək olar ki, Azərbaycan idmançısı qalib gəldi. İndi Türkiyə komandasının məşqçiləri əlbəttə öz qərarlarını bildirməlidirlər. Ramal Aslanov onsuz da açıq-aşkar üstünlük kazanıb ve bir round ərzində iki dəfə rəqibini knockdown vəziyyətinə saldı. Hətta roundun sonunda sincin vurulması Mevlana Altuntaşı. Altuntaş yenə də yıxılır ve üçüncü dəfə hesab açılır.
Ve bu vaziyette elbette idmançının meşkçisi öz kararını bildirmeli ve dövüşü yarımçıq dayandırmalıdır. Açıq-aşkar görünür ki, Ramal Aslanov rəqibindən güclüdür ve onun zərbələri indi rəqibinə müəyyən zədə, xəsarət də yetirə bilər. Bunun qarşısını almaq üçün məşqçi öz sözünü deməlidir. Bəzən belə hallarda onlar referidən döyüşü dayandırmaya xahiş edir. Yenə ki, ringə dəsmal atırlar. Yenə də knockdown. Amma bu dəfə hakim döyüşü dayandırır və bildirir ki, mübarizə bitdi. Bəli, yəni ki, işin bu yerə gəlib çatmaması üçün komandanın məşqçiləri ilk növbədə məsuliyyəti öz üzərinə götürməlidirlər. Beləliklə, mübarizə başa çatdı və 3-cü raundun əvvəlində texniki nokautla Ramal Aslanov qalib gəldi. Mən bütün hər birinizə səsləndirəcəm. Beləliklə, turnirin 6-cı döyüşü, nokautla qələbə qazanan qırmızı künc Ramal Aslanov Azərbaycan! Mevlana Altuntaş, teşekkürler. Galibi